Qarabağın incisi Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhərinə də uzanan yeni avtomobil yolunun tikintisi davam etdirilir. Tikinti işləri Füzuli şəhərindən başlayaraq yeni trassa üzrə hazırlanan layihə əsasında aparılır. Yeni layihəyə uyğun olaraq yolun uzunluğu 17 kilometr qısalıb və İsa bulağına dək 2 kilometr yolun inşası da layihəyə daxil edilib. Artıq Şuşa şəhərinə dək 2 hərəkət zolağı enində olmaqla xidməti yolda istifadədədir. Yeni Füzuli Şuşa avtomobil yolu iri yaşayış məntəqələrindən, həmçinin məşhur Topxana meşəliyindən yan keçməklə inşa edilir. Yeni layihəyə əsasən çətin relyefə malik olan ərazilərdə, dolaylarda inşa ediləcək körpü və tunellər hesabına yolun uzunluğu 17 kilometrə qədər qısalaraq 84,6 kilometr təşkil edir. İlkin hesablamalara əsasən inşa ediləcək tunellərin ümumi uzunluğu təqribən 3 kilometr olacaq. Artıq Şuşa şəhərinə dək 101,5 kilometrli trassa üzrə 2 hərəkət zolağı enində olmaqla xidmət yol istifadəyə verilib. Yeni Füzuli Şuşa avtomobil yolunun 4-6 hərəkət zolağından ibarət olması nəzərdə tutulur. Müvafiq olaraq yol yatağının eni 29,5 və 21,5 metr təşkil edəcək. Artıq yolun ilk 6 kilometrli hissəsində həmçinin yeni yolun 27-ci kilometrliyindən başlayaraq 4 kilometr hissədə torpaq işləri icra olunaraq yekunlaşdırılıb və yeni yol əsası inşa edilib. Füzuli Şuşa avtomobil yolu inşasına start verilən yeni Füzuli hava limanı yaxınlığından keçir. Bu səbəbdən magistral yolu hava limanı ilə əlaqələndirilir. Məqsədi ilə yolun 27-ci kilometrliyində yol qovşağının və aerovağzala giriş yolunun inşası da layihə üzrə nəzərdə tutulur. Bundan başqa layihəyə Şuşanın məşhur İsa bulağına da əlavə 2 kilometrlik yolun inşa edilməsi də daxil edilib. İsa bulağı yolu başlanğıcını yeni Füzuli Şuşa avtomobil yolunun təqribən 82-ci kilometrliyindən götürəcək və Laçın Şuşa Xankəndi avtomobil yolunu uzunluğu 900 metr olan tunel vasitəsilə keçməklə inşa ediləcək. Yeni Füzuli Şuşa magistral avtomobil yolu başlanğıcı M6 Hacı Qabul, Bəhrəmtəpə, Mincivan, Ermənistanla dövlət sərhədli magistral yolundan götürməklə işğaldan azad edilən Füzuli, Xocavənd, Xocalı və Şuşa rayonlarının ərazisindən keçir. Yeni layihə üzrə təyin olunan qrafikə uyğun Füzuli-Şuşa yeni avtomobil yolunda inşaat işlərinin bu ilin sonu, növbəti ilin əvvəlinə də yekunlaşdırılması nəzərdə tutulur. Yeni Əhmədbəyli Füzuli-Şuşa avtomobil yolu sayəsində paytaxt Bakıdan Şuşa şəhərinə dək olan məsafə daha da qısalaraq təqribən 345 kilometr təşkil edəcək. Şəlalə Şirinova, ATV Xəbər.